Koç burcu 1 fevral 2024-cü il. Çox çalışmalısınız. Bugün təkcə sizin üçün deyil, həm də ətrafınızdakılar üçün vacib olan məsələləri həll edə bilərsiniz. Eyni zamanda digər faydalı fəaliyyətləri də nəzərdən qaçırmamalısınız. İstədiyiniz nəticəni əldə etmək həmişə asan olmur. Amma heç bir çətinlik sizi başladığınız işdən əl çəkməyə və ya planlaşdırdığınızdan imtina etməyə məcbur etməməlidir. Qətiyyət və əzimkarlıq hər zaman səxavətlə mükafatlandırılır. Cazibədarsınız və insanlarla yaxşı yola gedirsiniz. Çox vaxt bu iş həyatınızda sizin üçün faydalı olur. Siz hətta bu yaxınlarda sizdən şikayət edənlərin rəğbətini qazana biləcəksiniz. Və bu, səbəbsiz deyil. Buğa bürcü 1 fevral 2024-cü il. Mübahisələrdən qaçmağa çalışın. Bu, o qədər də asan olmayacaq. Çünki bir çox insanlar sizə təsir etməyə, sizi nəyəsə inandırmağa çalışır. Bəzən isə müəyyən şəkildə hərəkət etməyə məcbur edirlər. Ancaq indi sizin üçün kobud münasibətləri havarlamaq, kompromis aparmaq, qətiyyətli olub təkid etməyə çalışmaqdan daha sərfəli olacaq. Bugün sizə dəstək olan insanlara daha yaxından baxın. Onlar çox etibarlı, müttəfiq ola bilərlər. Gün maliyyə baxımından uğurludur. Pul və ya əmlakla bağlı istənilən məsələlərin həlli üçün əlverişlidir. Sərfəli sövdələşmələr vəd edir. Köhnə borclar sizə qaytarıla bilər və ya uzun müddət əvvəl görülən işlərə görə pul ödəməsi ala bilərsiniz. Əkizlər bürcü 1 fevral 2024-cü il. Qətiyyətli olun. İndi vaxt itirməməlisiniz, çünki bəzi vacib planları həyata keçirmək. Çoxdan səy göstərdiyiniz arzularınıza nail olmaq şansı var. Çoxdankı tanışlar kömək etməyə hazırdırlar. Onların təcrübəsinə etibar edə bilərsiniz. İşdə uğur ehtimalı var. Danışıqlar yaxşı gedir. Peşəkar məsələlərin müzakirəsi məhz sizə lazım olduğu kimi başa çatır. Bugün müxtəlif insanlarla ortaq dil tapmaq, sizdən tamamilə fərqli olanları başa düşmək asan olacaq. Uzun müddət sizin üçün cazibədar olan bir insanla dostluq edə biləcəksiniz. Axşam yaxşı xəbərlər gətirəcək. Xərçəng bürcü 1 fevral 2024-cü il. Vacib məsələləri gün ortaya qədər təxirə salın. Səhər saatlarında diqqəti cəmləmək və dəqiq nəyə diqqət yetirmək lazım olduğuna qərar vermək çətin olacaq. Bu zaman yaxınlarınızla ünsiyyət qurmaq və gələcək planları müzakirə etmək üçün əlverişlidir. Siz təkcə dəstək deyil, həm də yaxşı məsləhət alacaqsınız. Zaman keçdikcə, müsbət tendensiyaların təsiri artacaq, yeni imkanlar açılacaq. Siz onların heç birini əldən verməməyə çalışacaqsınız. Bəzən planlarınızı dəyişməli olsanız da, bu sizi heç narahat etmir. Əksinə, yeni bir iş görmə imkanı verir və sevindirir. Şir bürcü 1 fevral 2024-cü il. Günün birinci yarısında təxribatlara boyun əyməyin. Ünsiyyət baxımından bu asan vaxt deyil. İnsanlar çox vaxt sözlərini səhv başa düşür. Düşünmədən bəzi şərhlər verə bilərlər. Müstəqil hərəkət etsəniz, öz güclü tərəflərinizə arxalansınız və başqalarından qeyd şərtsiz dəstək gözləməsəniz, biznesdə uğur qazanacaqsınız. Günün ikinci yarısı xoş xəbərlər gətirəcək. Bəlkə də taleyinin xüsusilə narahat olduğunuz insandan xəbər alacaqsınız. Hər hansı bir ailə hadisəsi xoş və əyləncəli keçəcək. Qohumlarla asanlıqla ümumi dil tapacaq. Dava dalaşda onları barışdıra biləcəksiniz. Qız bürcü 1 fevral 2024-cü il. Vacib şeylər haqqında danışın. Gün əvvəl fikir aylığına səbəb olmuş ciddi məsələlərin müzakirəsi üçün münasibdir. Söhbətin mübahisə və ya qarşılıqlı təhqirlə bitəcəyindən qorxmadan çətin mövzulara toxuna bilərsiniz. Çox fərqli insanlarla yola getməyi və hər kəsə münasibət tapmağı bacarırsınız. İşdə uğur ehtimal olunur. İndi hətta ən çətin işlərin öhdəsindən tez gələ bilərsiniz. İntuisiya tez-tez sizə kömək edəcək. Onun məsləhətləri sayəsində siz tez bir zamanda düzgün həll yolunu tapacaqsınız. Şəxsi münasibətlər ahəngdar şəkildə inkişaf edir. Yaxınlarınızla mübahisələr və fikir ayrılıqları üçün səbəblər olmayacaq. Amma siz mütləq bir-birinizi sevindirə biləcəksiniz. Tərəzi bürcü
1 fevral 2024-cü il. Kiçik şeylərə diqqət yetirin. İndi nəzərə çarpmayan və əhəmiyyətsiz görünən bir şey sonradan həyatınızda mühüm rol oynaya bilər. Təcrübə çox vaxt kömək edəcək. Bunun sayəsində siz uzun fikirlərə və müzakirələrə vaxt itirmədən tez düzgün qərarlar qəbul edəcəksiniz. Ətrafınızdakı insanlar fikirlərinizi dinləyir və məsləhətlərinizə əməl edirlər. Qeyri-adi ideyalar və cəsarətli planlar ortaya çıxacaq. Planlarınızı necə həyata keçirəcəyiniz hələ aydın deyil, amma tezliklə aydın fəaliyyət planınız olacaq. Günün ikinci yarısı xoş tanışlıqlar və heyrətamiz görüşlər vəd edir. Əqrəb Bürcü, 1 fevral 2024-cü il. Faydalı işlərlə məşğul olmağa çalışın. Bugün siz çox şeyə qadirsiniz. Sizin səyləriniz sayəsində son vaxtlar başqalarını ciddi şəkildə narahat edən problemlər öz həllini tapacaq. Qeyri-adi təkliflər ola bilər. Hansısa perspektivli layihə üzərində işə qoşulmaq və ya sizi çoxdan maraqlandıran bir şeyi öyrənməyə başlamaq şansı olacaq. Həm işgüzar, həm də əyləncəli səfərlər yaxşı gedəcək. Evdən kənarda bəzi qeyri-adi fikirlər ağlınıza gələcək. Tezliklə bu fikirləri həyata keçirəcəksiniz. Günorta alış-veriş üçün əlverişlidir. Alış-verişiniz həm sizi, həm də sevdiklərinizi uzun müddət sevindirəcək. Oxatan Bürcü, 1 fevral 2024-cü il. Köməkçilər axtarırsınız. Vacib işlərlə məşğul olmalısınız. Hər şeyin öhdəsindən tək gələ bilməyəcəksiniz. Həm çoxdankı tanışlar, həm də bu yaxınlarda ilk dəfə görüşdüyünüz insanlar sizi həvəslə dəstəkləyəcəklər. Ümumi problemlər insanları bir-birinə daha da yaxınlaşdırır. Bugünkü müttəfiqlər tezliklə sizin həqiqi dostlarınız olacaqlar. Gün maliyyə məsələlərinin həlli üçün münasibdir. Pulla bağlı hər şeydə intuisiyanıza qulaq asmalısınız. Onun məsləhətləri sayəsində çətin vəziyyətdən tez keçəcəksiniz. Heç kim sizi çaşdıra bilməz. Oğlaq Bürcü, 1 fevral 2024-cü il. Tənbəl olmayın. Hər şeyi nə qədər sonraya qoymaq istəsəniz də, indi bunu etməməlisiniz. Bəzi tapşırıqlar dərhal həll olunmalıdır. Bunu nə qədər tez etsəniz, bir o qədər yaxşı nəticələr əldə edəcəksiniz. Əməkdaşlığa razılaşa bilərsiniz. Çoxları planlarınıza çatmaqda sizə dəstək verməyə hazırdır. Yeni tanışlarla ehtiyatlı olmalısınız. Amma köhnə dostlara və çoxdankı tərəfdaşlara məhdudiyyətsiz etibar edə bilərsiniz. Gözlənilməz mənbələrdən nəqd pul daxil olmaları ola bilər. Köhnə borclarınız geri qaytarılacaq. Əvvəllər görülən işlərə görə haqqınızı alacaqsınız. Dolça Bürcü, 1 fevral 2024-cü il. Mürəkkəb və vacib işlərlə məşğul olun. Bugün siz əla iş görür, istədiyiniz nəticəni tez əldə edir və kiçik səhvlərə belə yol vermirsiniz. Müstəqil hərəkət etməklə nəinki uğur qazana bilərsiniz, həm də başqalarına rəhbərlik etməyə qadir olduğunuzu göstərə bilərsiniz. Bugünkü nailiyyətlər sayəsində tezliklə maraqlı işgüzar təkliflər alacaqsınız. Gün ünsiyyət üçün əlverişlidir. Həm köhnə tanışlarla, həm də ilk dəfə görüşdüklərinizlə asanlıqla ümumi dil tapacaqsınız. Əvvəllər yarışdığınız, az qala düşmənçilik etdiyiniz insanlarla dostluq belə edə bilərsiniz. Balıqlar Bürcü, 1 fevral 2024-cü il. Səmimiyyətinizi qoruyun. Gün balanslaşdırılmış qərarlar və düşünülmüş hərəkətlər tələb edir. Verdiyiniz qərarlar məqsədinizə çatmağınıza, gözlədiyinizdən də artığına nail olmağa kömək edəcək. Yaxınlıqda məsləhətləşə biləcəyiniz və sizi narahat edən məsələləri müzakirə edə biləcəyiniz bir adam varsa sevinməlisiniz. Bugün sizə belə dəstək xüsusilə vacibdir. Günün birinci yarısı gərgin keçəcək. Günün ikinci yarısı daha asan və daha xoş keçəcək. Sizi maraqlandıran işlərə diqqət yetirmək, əhvalınızı yüksəldəcək və sizi ruhlandıracaq.